Sevinç hər zaman bizi yazdığı şiirlərlə, sözləriylə təəccübləndirib, ruhumuzu, zövqümüzü oxşayıb və ayların, illərin içində bizim qismətimizə bir gün düşüb ki, biz də indiyə qədər bizə yaşatdıqlarını, hiss elətdirdiklərini sevincə öz təbirimizcə deyək. Nə demək istəyirəm? Demək istəyirəm ki, Sevinç Çılğın söz adamıdır. Söz adamının uşaqlıqda oyuncaqları da söz olur. Atdığı addımlar bir mənalı olmur. Hər hərəkəti söz olur. Sözə qarşı həssas olur. Onu yalnız sözlə ovutmaq, göz yaşını sözlə qurutmaq, əsəblərini yalnız sözlə soyutmaq olur. Sözdən tez inciyəndir. Ona söz verdinsə diqqətli olmaq, sözlə qarşılayıb, sözlə yola salmaq lazımdır. Düşüncələrini ən gözəl sözə çevirəndir o. Rəssam tək sözlərdən şəkil çəkər. Bəstəkar tək ən gözəl sözlərdən səs əkər, melodiya biçər. Bağban tək gül kimi sözlərdən toxum əkər, onu bəslər. Söz bağında ağaclardan meyvə tək söz tökər. Sözdən çələng hörər, sözlə yola verər, daş kəsəkdən hamar yola çıxardar, sözlə adamı yoldan çıxardar, var dövlət yox, söz dalınca qaçar, sözlə adamın başına oyun açar, onun üçün hər açılmayan qıfıla söz də açar. Duyğularını tökdüyü o kağızlar özünü arxalı sayar. Çünki sözün arxasında dura bilir. Sözə baxmayanda sözün qulağını bura bilir. Yaxşı söz eşidəndə ayağa dura bilir. Okeandakı ən böyük buzları sözlə elə qıra bilir. Dalğaları sözlə elə yara bilir. Adama sözlə sağalmaz yaranı elə vura bilir. Müftədanın altından bir xət, xəbərin altından iki xət çəkməkdən tutmuş, fikirlərində tamamlıq, qərarlarında təyin, xarici görünüşündə zərifliyə qədər var sevincim. Sözü mötərizə ilə həbs edib, sözün əlindən tutub, sətirdən sətirə keçirən sevincin yeni abzasları çox kəskin olur. Sevinc sözə uduzmağı bacarır. Sözdən kismeyi, sözsüz gülməyi bir başqadır. Oh kimi sözdən ölməyi bambaşqadır. Sevincin özünə məxsus söz tərəzisi var. Sözün çəkisini də bilir. Adamına görə sözün ən böyük 2 iksal ölçüsünü də bilir. Söz yarışında birincidir o. Sözün sırası ona gələndə söz sevinir. Çünki sözün sevincidir o. Ay, Dilara xanım, siz elə sevgi ilə, elə sevgi ilə danışırsınız ki, əvvəlbətin dəhşət. Sevgi ilə elə danışırsınız ki, Dilara xanım, mən özümü sevmədiyim vaxtlarda gərək qoyun bunu, baxın, özümü sevməyə başladım daha çox. Çox sağ olun, Dilara xanım, çox qəşək. Bir insandan hər cür sözü eşidə bilərsən, amma yetər ki, o hissi onda yaradasan. Və mən hesab edirəm ki, baba müəllim dedi ki, Sevincin şiirlərinə baxanda bilirsən ki, bunu qadın yazıb. Və yalnız qadın qadını mən hiss edirəm ki, bu qədər hiss eləyə bilər və bu sözü ala bilər.